Bir həftə öncə çəkdiyim savadlı olun, güclü olun, şirkətlərdən və ya şirkət sahibkarlarından asılı olmayın, peşə adamı olun, özünüzə, ancaq özünüzə, öz savadınıza və peşənizə güvənin adlı videom çox sayda müsbət reaksiyalar aldı bütün sosial media platformalarımda, hesablarımda və mən düşündüm ki, bu mövzuda biraz daha geniş videoya ehtiyac var. İllərdir mənim diqqətimi çəkən bir məqam var istənilən sahədə ölkəmizdə. İnsan bir müddət bir şirkətdə işlədikdən sonra ora bağlanır, mənəvi, psixoloji, hansı səbəblərə görə çox da fərq etmir, amma o şirkətdən bir müddət sonra asılı olmağa başlayır və nəticədə insanı o şirkətin adamı kimi tanıyırlar. Və təbii ki, nəticə bunun son mərhələsi də olur ki, şirkətin rəhbəri, sahibi, hər hansısa bir rəhbərliyində oturan insan başa düşür ki, bu işçi, bu mütəxəssis, bu peşəkar məndən asılı vəziyyətdədir və onun sizin asılılığınızı, o şirkətdə olan şirkətdən olan asılılığınızı necə istifadə etmək onun qaydaları, onun şəxsi keyfiyyətləri və onun dəyərlərinə bağlıdır. Bugün mən düşünürəm ki, Azərbaycanda insanların bilmədiyi bir məqam var. Hamı savaddan danışır, amma savadın nə olduğunu insanlar bilmirlər. Savad diplom deyil. Savad və təcrübə, iş həyatı, kariyeramız bizim universiteti bitirdikdən sonra başlamır. Savad üçün bəli, ali təhsil lazımdır, amma müasir böyük sürətlə dəyişən dünyada ancaq universitetdə verilən bilik yetərli deyil. Bizim kariyeramız universiteti bitəndən sonra başlamır. Hər bir insanın Azərbaycanda və bütün dünyada kariyerası universitetinin birinci kursunun, birinci dərsinin birinci saatindən başlamış olur. O artıq ömrünün sonuna qədər öz yaşıdları və özü ilə eyni statusda imkanlarda olan insanlarla rəqabətə başlamış olur. Bu bir. Bir digər məsələ, mən hesab edirəm ki, müasir və çox sürətlə dəyişən dünyada biz ancaq bir məkanda, ali təhsil ocağında aldığımız bilik ilə məhdudlaşmalı deyilik. Ümumiyyətlə, savad nə deməkdir? O haqda mən ayrıca bir video çəkəcəm. Ona görə bu məsələnin dərinliyinə çox da daxil olmaq istəmirəm. Amma mənim şiddətli bu video izləyən hər kəsə birinci tövsiyəm. Kitab oxumaq sizin hər birinizin ən az qidalanmaq qədər mühim və vacib vərdişlərinizdən biri olmalıdır. Mən hesab edirəm ki, biz öz həyatımıza görə məsuliyyəti öz üzərimizə götürməliyik və məsuliyyət də bir əslində bir seçimdir. Yəni, mən özüm hər gün seçim edirəm ki, televizorama baxım, mənasız verilişlərə, yoxsa kitab oxuyum. Mən özüm hər gün qərar verirəm axşam işdən sonra ki, mən sosial media hesablarımda boş yerə mənə heç bir fayda verməyəcək insanların videolarını mı izləyim, yoxsa kitabımı oxuyum. Bu bir seçimdir və bu mübarizə bizim içimizdə davamlı var və olacaq, yaşdan da bu asılı deyil. Və mən düşünürəm ki, biz hər birimiz çıxışlarımda dediyim bir inancımı burada vurgulamaq istəyirəm. Hansı seçim edirsinizsə edin, əmin ola bilərsiniz ki, siz hər biriniz, mən də daxil olmaqla, biz bütün seçimlərimizin bir gün hesabını ödəyəcəyik ya da mükafatını alacaq. Və mən düşünürəm ki, bizim inkişafımız da məqsədli və planlı olmalıdır. Hər şey oxumaq olmaz. Oxumaqla əlaqədar mənim ayrıca bir videom olacaq. Çox geniş nəyi oxuyaq, oxumaq nə üçün vacibdir, oxumağın faydaları nədir, necə oxumalıyıq. Amma qısaca deyim ki, bizim hər birimizin çox məhdud zamanımız var. Cəmi 24 saatımız var və biz o 24 saat içərisində yarım saat vaxt oxumağa ayırsaq, çox ciddi bir zamandır əslində, əgər burada davamlıq olsa. Mən düşünürəm ki, oxumaq bizim gündəli bir vərdişimizə çevrilməlidir və mən bu videoyu izləyən hər kəsə növbəti şiddətli tövsiyəm. Hər axşam yatağa girəndə, yatmadan öncə özünüzə sadəcə bir sual verin. Mən keçən, bax, 24 saatim keçdi. Mən keçən 24 saat ərzində 10 il sonraki özüm üçün nələr etdim? Mən öz bilik, savad, hansısa vərdiş, bacarıqlar
daxılıma nə atdım ki 10 il sonra mən onun bəhrəsini görüm. Azərbaycanda belə bir iddia var bugün və davamlı mənim videolarımın altında, yazılarımın altında bu reaksiyanı da görürəm ki, Azərbaycanda bugün savada əhəmiyyət verilmir, verilir. Amma hər yerdə verilmir, təbii ki. Yəni, bu çox normaldır, hər yerdə verilməməsi normaldır. Və mən bunu deyən insanlara adətən deyirəm ki, baxın, savadlısınız, nə gözəl, o yerdə qalıb işləməyə niyə o zaman məcbursuz? Savadlı insanların bir digər problemi də bugün Azərbaycanda, ölkəmizdə odur ki, savadlı insanların cəsarətləri yoxdur, içində olduqları vəziyyətə etiraz eləməyə. Ona görə də savadlı insanlar baxırsınız ki, adam savadlı, insan savadlıdır, ciddi bir mütəxəssis peşəkardır, amma elə bir yerdə oturub ki, ona heç bir dəyər verilmir və o yerdə oturub şikayət edir ki, savada əhəmiyyət verilmir. Əhəmiyyət verilmirsə, çıxın, gedin o həmin o yerdən. Ölkənin bəzi reallıqları var. Biz bilirik ki, dayday da lazım olur, çox normaldır bir savad adam üçün. Amma savadlı adam üçün onun, mən bir dəfə çıxışlardan birində, 2015-ci ildə səhv eləmirəmsə, bir nəfər gənc tədbirlərdən birində mənə sual verdi ki, Fəxri bəy, siz bu qədər işləri görürsünüz, müxtəlif yerlərdə rəhbər işləmişsiniz, sizin daydayınız var. Mən dedim ki, var, bəli, mənim daydayım var, o dayday mənim başımdır və onu məndən heç kim ala bilməz. Yəni, savad və bilik bizim əlimizdən heç kimin ala bilməyəcəyi bir sərmayədir. Mənim inkişafım şirkətin işidir deyə bir iddia var, qəti elə bir düşüncə olmamalıdır. Sizin inkişafınız şəxsən sizin özünüzün marağınızdadır və ehtimal edirəm ki, bugün işlədiyiniz şirkət heç umurunda da deyil, çox da əhəmiyyətli deyil onun üçün sizin ingiliscə bilib bilməməyiniz, amma ingiliscə bilmək sizin şəxsən hər birimiz üçün bugün çox vacibdir. Burada növbəti savaddan sonraki növbəti mərhələ odur ki, biz savadlı oluruq, bəli, amma savad vacibdir, yetərli deyil. Savaddan növbəti, glamur dildə desək, level tələblər gəlir ön plana. Bizim nitqimiz, ünsiyyət bacarığımız, özümüzü təqdim edə bilməyimiz, insanlarla danışmağımız, insanları anlamağımız və ən əsası öz bilik və bacarıqlarımızı cəmiyyətə satmağımız. Təəssüf ki, burada da problem var. Bu haqda çox ayrıca bir geniş videom olacaq. Mən düşünürəm ki, bizim hər birimiz sahəmizdən və peşəmizdən asılı olmadan şirkət adamı olmamalıyıq. Şirkət adamı olmamaq üçün də peşə adamı olmaq üçün də bizim çox güclü savadımız olmalıdır və o savadı biz ön plana çıxartmalıyıq, vitrinə çıxartmalıyıq ki, ölkədəki cəmiyyətdəki iş dünyasındakı insanlar belə savadlı bir insanın ölkədə mövcudluğu haqda məlumatlı olsunlar. Ona görə də mənim ən son tövsiyəm bu videonun bir mesajı olaraq, son və əsas mesajı və şiddətli tövsiyəsi olaraq şirkət adamı olmayın, peşə adamı olun. O zaman siz heç kimin qapısını döyməyə məcburiyyətində qalmayacaqsınız. Sizin qapınızı durmadan döyəcəklər və sizin fikrinizlə, dəyərlərinizlə, qaydalarınızla hər zaman hesablaşacaqlar. Hər kəsə peşəkar həyatında uğurlar arzu edirəm. Təşəkkürlər.